uşaq anası Big DeCaro ev satışı agentidir. O 2003-cü ildə ailə həyatı qurub. Biz toya bir il əvvəldən hazırlığa başladıq. Düşünürdük ki, kifayət qədər vaxtımız var. Amma şadlıq evinə zəng edəndə hər yerin artıq tutulmuş olduğunu müəyyən etdik. Nikah planlaşdırılması agenti Susan Smith bunu tipik hal adlandırır. Bir çox gəlin şənbə gününə üstünlük verir, şənbələr isə olduqca məhduddur. Buna görə də boş gün tapmaq üçün gözləməli olurlar. Proses insanların düşündüyündən daha çox vaxt aparır. Evlilik xərci orta hesabla $27,000 təşkil edir. Bunun yarıdan çoxu yemək və yerlərin icarəsinə sərf edilir. Bir çox web səhifələri və televiziya kanallarında toy üçün hər cür xidmət nümayiş etdirilir. Əvvəlcə xərclərin öhdəsindən gələcəyinizi düşünür, lakin sonra məlum olur ki, düşündüyünüzdən qat-qat artıq xərc çəkmisiniz. Amerikada toy xərcini adətən qız evi ödəyir. Lakin bugün qız və oğlanların gec evlənməsi və qiymətlərin artması ilə xərclər yarı-bayarı çəkilir. Daha gənc gəlinlər ailələrindən daha artıq yardım alır. Lakin daha yaşlılar 27 ilə 30 yaş arasında olub, artıq karyeraları tutmuş insanlar xərclərini özləri çəkir. Pay for it and have more say. Big və onun həyat yoldaşı Brendan toylarını özləri edib və xərcləri çox yüksək olub. Buna onların böyük ailələrə məxsus olması səbəb olub. Bizim hərəmizin öz evimiz və səhmlərimiz var idi. Bu bizə çox kömək oldu, amma xərclər bizim gözlədiyimizdən çox yüksək idi. Çox hallarda evlilik hazırlıqları gənclər arasında söz-söhbətə də yol açır. Smith'in dediyinə görə onun peşəsi diplomatiya və səbir tələb edir. O, hazırlıqların bəzən insanların ayrılmasına da səbəb olduğunu deyir. Təəssüflər olsun ki, belə də olur. Biz buna ürəklərin dəyişməsi deyirik. Bəziləri fikirlərini dəyişməli olur. Big'la Brendan prosesdən qalib çıxıb artıq 10 ildir bərabərdirlər. Onlar toy xərclərinin yüksək olmasına baxmayaraq peşman da olmadıqlarını deyir. Bu bizə xoş gəlirdi. Hər şey qaydasında gedirdi. Həmin gün çox tez keçdi. Bizi pul düşündürmürdü. Əlbəttə, heç də hamı təzə maşın qiyməti qədər vəsaiti toya sərf etmir. Bir çox cütlük sadə mərasimlərə üstünlük verir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.